Antalya'da Expo 2016 Beynəlxalq Botanika sərgisinin açılışı olub. 53 ölkənin iştirak etdiyi sərgidə Azərbaycan Heydər Əliyev Mərkəzinin dəstəyi ilə yaradılan ölkəmizin zəngin faunası, unikal biomüxtəlifliyi və bağçaçılıq mədəniyyətini nümayiş etdirən mevli pavilyonla təmsil olunur. Öz miqyasına görə Olimpiya oyunları ilə müqayisə edilən Expo sərgiləri 1851-ci ildən, Botanika Expo-ları isə 1960-cı ildən bu yana keçirilir. Antalya'da təşkil edilən Beynəlxalq Botanika sərgisi Türkiyənin ev sahibi olduğu ilk Expo-dur. Sərgi üçün tikilən 6500 nəfərlik toplantı salonunda təşkil edilən Expo 2016 Beynəlxalq Botanika sərgisinin açılış mərasimində Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, Baş nazir Əhməd Davudoğlu, həmçinin xarici ölkə və beynəlxalq qurumları təmsil edən 250 qonaq, eləcə də Türkiyənin bütün vilayətlərinin təmsilçiləri iştirak edirdilər. Azərbaycanın açılış mərasimində Kənd Təsərrüfatı Naziri Heydər Əsədov, Heydər Əliyev Mərkəzinin direktorunun birinci müavini, Azərbaycanın Antalya Expo 2016-dakı milli pavilyonu üzrə layihənin rəhbəri Adil Kərimli və ölkəmizin Ankara-dakı səfiri Faiq Bağırov təmsil edirdilər. Türkiyənin dövlət himninin səslənməsi və sərgiyə qatılan ölkələrin milli bayraqlarının səhnəyə gətirilməsi ilə başlayan tədbirdə daha sonra Expo 2016-nın hazırlıq prosesi və sərgi sahəsinin tikintisini əks etdirən video nümayiş olundu. Açılış mərasimində çıxış edən Prezident Rəcəb Tayyip Erdoğan, Baş nazir Əhməd Davudoğlu və digər natiqlər bildirdilər ki, Expo 2016 Türkiyəyə yeni bir əsər qazandırdı. Sərgi bitdikdən sonra Expo-nun sahəsində botanika üzrə mühüm tədqiqatlar, beynəlxalq konfranslar, mədəni tədbirlər davam edəcək. Bu isə öz növbəsində ətraf mühitin təmizliyi, dialoq, inkişaf kimi bəşəri dəyərlərə xidmət edəcək. Daha sonra tədbir iştirakçıları sərgi ilə tanış oldular. Gələcək nəsillər üçün yaşıl bir dünya fəlsəfəsi ilə təşkil edilən Antalya Expo 2016 Beynəlxalq Botanika sərgisinin mövzusu Çiçək və Uşaqdır. Sərgi Gələcəyi Yaşıllaşdır şüarı altında keçirilir. Expo 2016-nın ərazisində 53 ölkə və 7 beynəlxalq təşkilatın pavilyonları, 2 amfiteatr, Uşaq adası, Expo qülləsi və digər obyektlər tikilib. Burada 120 növdə 25 min ağac, 5 milyon çiçək əkilib. Sərginin ərazisindəki heykəllərin yaradılması üçün 700 min bitkidən istifadə edilib. Azərbaycanın Antalya Expo 2016 Beynəlxalq Botanika sərgisində təmsil edən milli pavilyon Heydər Əliyev Mərkəzinin dəstəyi ilə təşkil edilib. Təqribən 2000 kvadratmetr sahəni əhatə edən Azərbaycanın milli pavilyonunda ölkəmizin zəngin faunası, unikal biomüxtəlifliyi və bağçaçılıq mədəniyyəti nümayiş olunur. Qardaş Türkiyənin tədbirində iştirak edirik və bu bizim öz tədbirimiz kimi qiymətləndiririk. Azərbaycan bu tədbirdə də birinci xanım Mehriban xanım Əliyevanın təşəbbüsü ilə qoşulub və hesab edirik ki, bu tədbir həm bizim üçün, həm Türkiyə üçün çox önəm daşıyır. Ona görə ki, bura Antalya minlərlə, milyonlarla turistlər buralara ziyarətə gəlirlər, dincəlməyə gəlirlər və bunlar bu pavilyonda gəzərək, bu pavilyonla tanış olaraq Azərbaycan haqqında, onun biomüxtəlifliyi haqqında, onun təbiəti haqqında bilgilərə malik olacaqlar. Bu da həm Azərbaycanın tanıtılması nöqteyi nəzərindən, həm də Azərbaycana turist səfərinin axının təşkil edilməsi nöqteyi nəzərindən xüsusi əhəmiyyət kəsb edir. Expo 2016-nın davam edəcəyi 6 ay ərzində Azərbaycanın milli pavilyonunda ölkəmizin zəngin təbiəti və mədəniyyətini nümayiş etdirəcək müxtəlif tədbirlərin keçirilməsi planlaşdırılır. Expo 2016 Beynəlxalq Botanika sərgisi 6 ay davam edəcək. Bu dövr ərzində sərgiyə dünyanın bir çox ölkəsindən milyonlarla ziyarətçi gələcək. Bu isə Türkiyə ilə yanaşı sərgidə təmsil edən ölkələr, o cümlədən Azərbaycana da beynəlxalq aləmdə göstərilən marağın daha da artmasına xidmət edəcək. Yalçın Tahiroğlu, Humay Vəliyev, Azərbaycan Televiziyası, Antalya.